Axşam saat 2-ə işləmiş radələrində, təqribən belə bu saatlarda güclü külək əsir. İşıqlar birdən söndü. Bir də gördü ki, elektrik dirəkləri, fəsadlar yaradıb, yıxılıb, köhnə dirəklərdir bunlar hamısı. Üç yerdə qaz torbası, ağac dəyib, torbası partlayıb. Deməli, bizdə elektrik şəbəkəsinin 3-4 yerdə stulba yerə yıxılıb, mədəniyyət evinin şifirləri külək aparıb. Bir sözlə, sakinlərin də dediyi kimi güclü külək bir çox sahələrdə problemlər yaradıb. Əsasən də rayonun elektrik təsərrüfatı iflic vəziyyətə düşüb. Şəhər və rayonun bütün yaşayış məntəqələrində gecə saatlarından elektrik enerjisi kəsilib. Təbii fəlakətlə əlaqədar gecə saat 2 radələrində biz 10 kilovoltluq xətləri açmışıq. Bir neçə yerdə 0.4 kilovolt dayaqlar və 10 kilovoltluq dayaqlar açmışıq. 1000 metrə yaxın naqillər qırılaraq sıradan çıxmışdı. 34 ədəd 0.4 kilovolt dayaq sıradan çıxıb, 10 kilovoltluq dayaq isə 10 ədəd. Görülən işlər nəticəsində şəhər ərazisində elektrik enerjisi təchizatının tam bərpa olunduğunu bildirən Əlizadə Talıbov 16 kəndin hələ də işıqsız qaldığını vurguladı. Güclü külək şəhərin rabitə xidmətində də problemlərə yol açıb, kabellərə ziyan dəyib. Axşam əsən külək nəticəsində, təbii fəlakət nəticəsində ağaclar aşmış, bizim kabellər qırılıb yerə düşmüşdü. Gəlmişik təbii fəlakət nəticələrini aradan qaldırıq. Ötən gecə Lerik və Yardımlı rayonlarına həmçinin qar da yağıb. Lerikə yağan qarın hündürlüyü 30-35, Yardımlıda isə 15-20 sm təşkil edir. Hazırda rayon fövqəladə hallar komissiyaları dəymiş siyanın miqdarını hesablamağa başlayıb. Lənkəran Regional Hidrometrologiya Müəssisəsindən verilən məlumata görə, bölgədə yağıntılı hava şəraiti bir neçə gün davam edəcək. Nurani Tərlanqızı, Hicran Şükürov, Vüsal Ələkbərov, Lənkəran.